Baş Prokurorluq Uğur 777 estetik mərkəzdə yol verilən qanunsuzluqlarla bağlı araşdırma aparıb, cinayət işi başlanıb. Bu barədə Baş Prokurorluğun mətbuat xidməti məlumat yayıb. Qeyd olunub ki, bir qrup şəxs tərəfindən qanunsuz olaraq estetik əməliyyatların aparılması barədə mediada yayılan məlumat və video görüntülər əsasında Baş Prokurorluğun cinayət təqibindən kənar icraatlar idarəsində araşdırma aparılıb. Araşdırma zamanı Xəyal İsmailovanın adına dövlət qeydiyyatına alınan Uğur 777 estetik mərkəzin qanunsuz fəaliyyət göstərməsi, orada müvafiq standartlara riayət edilmədən tibbi prosedur adı altında müxtəlif estetik əməliyyat və kosmetoloji prosedurların icra olunması nəticəsində xəstəliklərin yayılmasına əsaslı şübhələr müəyyən edilib. Həmçinin sözü gedən mərkəzdə özlərini həkim kosmetoloq kimi təqdim edən Xəyal İsmailova, Murad Bağırov, Firuzə Əliyeva, Gülbədə Abdullayeva, Zairə Salmanova və digərləri tərəfindən ayrı-ayrı şəxslərin bədən nahiyələrində icra olunan estetik cərrahi əməliyyatları nəticəsində onların sağlamlığına ağır xəsarət yetirilməsinə əsaslı şübhələr müəyyən edilib. Araşdırmalar nəticəsində o da aşkarlanıb ki, Xəyal İsmailova, Murad Bağırov, Firuzə Əliyeva, Gülbədə Abdullayeva, Zairə Salmanova və digərlərinin müvafiq ali və orta ixtisas tibbi təhsili, habelə praktik tibb fəaliyyəti ilə məşğul olmaq hüququnu təsdiq edən sertifikasiya şahidnaməsi yoxdur. Toplanmış sübutlar əsasında Cinayət Məcəlləsinin 131.2 ehtiyatsızlıqdan sağlamlığa ağır zərər vurma, 309.2 ağır nəticələrə səbəb olan vəzifə səlahiyyətlərini aşma, 314.2 ağır nəticələrə səbəb olan səhlənkarlıq və digər maddələri ilə cinayət işi başlanaraq, ibtidai istintaqın aparılması üçün aidiyyatı üzrə Bakı şəhəri Nəsimi rayon prokurorluğuna göndərilib. Eyni zamanda Xəyal İsmailovanın barəsində İnzibati Xətalar Məcəlləsinin 210.1 lisenziya olmadan özəl tibbi fəaliyyətlə məşğul olma və 215.1-ci sağlamlığın qorunması sahəsində şəxslərin hüquqlarının pozulması maddələri ilə İnzibati xəta haqqında işlər üzrə icraat başlanaraq baxılması üçün aidiyyatı üzrə Azərbaycan Respublikasının Səhiyyə Nazirliyinə göndərilib.